zaman gəlib yetişdikdə iki gəncin xoşbəxtliyini bir gündə həyata keçirmək ən xoş anlardan biridir. Oaziz restoranının yeni toy zalı sizinlə iki gəncin ən xoş anlarını ən yüksək səviyyədə ürəyiniz istəyən kimi həyata keçirəcək. 200 nəfərdən 700 nəfərə kimi geniş zalımız sevgi ilə sizlərin xidmətinizdədir. Zövqlə bəzədilmiş bəy gəlin masası, Avropa və milli mətbəxin ən ləziz təamları, populyar müğənnilərin ifası, ən yadda qalan xatirə olacaq. Oasisin yeni toy zalı xoşbəxt cütlüyün ilk addımlarının təkanı olacaq. Bir sözlə, sevgi ilə dolu Oasisə gəlin. Oasisə gəlin.